Aslan, Allah rəhmət eləsin dostlar. Söhbət Azərbaycan xalq qarşısında İlhamə, xahiş edirəm musiqini alasınız. İlhamə Quliyevadan gedir. Deyirlər, tez-tez onun məzarını ziyarət edirsiniz. Bu nə dərəcədə düzgün söhbətdir? Bu yalan söhbətdir. Vallahi ki, o diri olanda mən onu gedmirdim yanına. Qaldı ki, qəbristə yox. Çünki sosial şəbəkələrdə bəzən olur. Keçən dəfə mən harada oxudum? 100 şərtdən bir 15 elə idi ki, yəni sualı, sualı bilirsiniz necə verir? Sualı məzəli ciddi forması var. Yox, mən yenə deyirəm ki, mən diriykən görüşmürdüm o insanla. Yox, indi insan rəhmətə yəni, gedəndən sonra əlbəttə ki, hardasa belə deyilir, biraz din, iman var. Bilirsiniz, hamımız gedəcək, amma heç kim bilmir kim rəhmətə gedəcək, kim hara gedəcək. Yəni, mən o insanla münasibətim yox idi belə ki, mən qəbr üstə gedim. Yuxuva girmir aslan? Yox, yuxuma girmir, girsə də problem yoxdur. Mən yuxuda da ayıqam. Yəni, yuxuda da, biri var yuxuda çaşırlar, cavab verə bilmirlər, mən yuxuda da ayıqam. Yəni, problem yoxdur. Nəsə sualı olsa, cavab verəcəm. Hər halda dostlar, çox maraqlı bir şeydir. Sözün bitdiyi yer buna deyərlər. O, çox insanlar var. Nasperi dost Əliyevadır. Sonra ondan konfliktdə olan bir çox insan olub. Sadəcə mən nəyə görə bu sualı verirəm dostlar? Bir çoxunuz deyə bilərsiniz ki, İlhamə xanım neçə il əvvəl rəhmətə gedib, ruhu şad olsun. Amma mən sizə deyim ki, yəni ilk dəfədir bu hadisədən sonra mən sizi gördüm. Siz bilirsiniz mənlə olan hadisəni, ona görə bu sualı verirsiniz. Yəni çox insan bağışlayıb ki, rəhmətə gedib. Bir insan ki, yox. O birisi dünyaya qovuşub. Mən sizə dedim, axı, mən kinli insanım, mən bağışlamıram. Yəni, hətta rəhmətə gedən insan deyilir. Kim necə qəbul edir? Nə olsun gedir, mən də rəhmətə gedəcəm. Sizin uşaqlarınıza hədə qorxu gələn insana deyərsiniz mi, o dünyasını versin və yaxud kiməsə? Yox, adətən hədə qorxu gələn insan heç vaxt hücuma keçmir. Başa dönüm, mən beləyəm, mənim dilim kömür, mənə pis deyənə yaxşı arzu edir. Kim necə qəbul edir, eləsin. Pisəm kimsə üçün ola bilər. Mən beləyəm, mən kinli deyiləm, mən sadəcə özümü qoruya bilirəm. Mənim övladlarıma hədə qorxu gələn insana mənim dilim kömür deyə ki, yaxşı insandır və yaxud Allah rəhmət eləsin.